Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dövlət İmtihan Mərkəzinin sədri Məleykə Abbaszadə yaxın vaxtlarda istifaya göndəriləcək. Dövlət İmtihan Mərkəzinin sədri ilə bağlı qərar sentyabrın ilk 10 günlüyündə elan olunacağı gözlənilir. Yeni Sabah az xəbər verir ki, xanım Abbaszadə ilə bağlı mövqi qətiləşib. Bu il keçirilən buraxılış və birinci blok imtihanlarından sonra şikayətlərin kütləvi xarakter alması bu sektorda dəyişiklikləri qaçılmaz edib. İktidar düşərgəsində Məleykə Abbaszadənin təxminən 30 il davam edən hakimiyyətinə son qoyulmasının vaxtı çatdığına dair yekdil mövqe var. Məlumatlı şəxs Məleykə Abbaszadəni əvəzləyəcək şəxsin kimliyini də açıqlayıb. Onun sözlərinə görə Məleykə Abbaszadənin vəzifəsi İlim və Təhsil Naziri Emin Əmrullayevə həvalə olunacaq. Məktəblərdəki negativ halların istimailəşməsindən sonra sürətlə nüfuzdan düşən gənc nazirin bu təyinata özünün xilası kimi baxdığı deyilir. Əmrullayevin kariyerası ilə bağlı yeni qərarın yeni tədris ili başlayana kimi veriləcəyi gözlənilir.